Salam, Real TV'də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, biz ənənəvi olaraq Azərbaycan tarixinin xronoloji ardıcıllıqla öyrənilməsini davam etdiririk və bu dəfə Şirvanşahlar dövlətindən danışacağıq. Əslində siz müəyyən məlumatları verdiniz bundan əvvəlki verilişlərimizdə ki, feodal dağınıqlığı dövründə yarandı ilk Şirvanşahlar. Ümumiyyətlə, Şirvanşahlar dövlətinin orta əsrlərdəki rolu və ümumiyyətlə Azərbaycan tarixindəki rolu. Şirvanşahlar dövləti bizim tariximizdə hansı yeri tutur? Azərbaycan Albaniya dövlətinin tarixi araşdırılıb. Orada da bizim qüsurlarımız çoxdur. Orada da saxtalaşdırmalar çoxdur. Amma təəssüf doğuran hal odur ki, Albaniyadan sonra Azərbaycanın şimal torpaqlarında Azərbaycan dövlətçiliyini əsas etibarilə Şirvanşahlar dövləti yaşadıb. Şirvanşahlar dövləti yaşadıb, təsəvvürləyin 9-cu əsrin ortalarından 1861-ci ildən başlayaraq 1538-ci ilə qədər, yəni vahid mərkəzləşmiş Azərbaycan Səfəvi dövlətinin tərkibinə daxil edilinə qədər Arazdan şimaldakı Azərbaycan torpaqlarının tarixi əsas etibarilə Şirvanşahlar dövlətinin tarixi ilə bağlıdır. Və Şirvanşahlar dövlətinin tarixi bu baxımdan fikrimcə hələ lazımınca araşdırılmayıb. Araşdırılmalıdır, çünki bu tarix 9-cu əsrin ortalarından 1538-ə qədər görün, neçə müddət, 600 ildən çox Azərbaycan dövlətçiliyinin burada Şirvanşahlar dövləti bu torpaqları qoruyub, saxlayıb, Dərbənddə daxil olmaqla şimaldan olan hücumların qarşısını alıb, ondan sonra qərbdən olan hücumların qarşısını alıb. Yəni, Azərbaycan dövlətçiliyini bu qədər böyük tarix parçasında, tarixi zaman kəsiyində Şirvanşahlar dövləti qoruyub, saxlayıb. Buna görə də bu dövlətin tarixi dərindən araşdırılmalıdır. Doğrudur, Bakı tarixinə kitab həsr olunub, tədqiqat həsr olunub, Şirvanşahlar dövlətinin ayrı-ayrı məsələlərinə həsr olunub, amma dövlətçilik tarixi baxımından Azərbaycan Şirvanşahlar dövləti, bax, bu xüsus olaraq araşdırılmalıdır. Nə üçün? Siz sualı doğru qoydunuz ki, bizim Azərbaycan tarixində bu dövlətin rolu nədən ibarətdir? Onu araşdırmaq lazım. Yəni, Şirvanşahlar dövlətinin tarixi, birinci bizim dövlətçilik tarixini araşdırmağımız baxımından çox zərurdur. Uzun müddətli bizim dövlətçilik tarixi, Azərbaycanın şimal torpaqlarının Azərbaycana bağlılığı bu dövlətin tarixi ilə sıx bağlıdır. Bu baxımdan əlverişlidir, gərəklidir. Amma ikinci tərəfdən də Şirvanşahlar dövlətinin tarixində bizim tariximizin elə ibrətli məsələləri var ki, o araşdırılmadan biz gələcək tarixdə, gələcəkdə bizi gözlənilən, gözlənilməz risklərdən, hücumlardan Azərbaycan qorunmayanda o ibrət tarixinə, o ibrət dərsinə biz müraciət eləməliyik. Yəni, bu baxımdan Şirvanşahlar dövlətinin tarixində çox məqamlar var. Əvvəla cəmaada aydın olmalıdır. Nə üçün Şirvanşahlar, nə üçün bu dövlətin tarixi bu cür adlanır? Burada çox mühüm məsələ bundan ibarətdir ki, Şirvan ərazisi, xüsusilə Xəzər sahilləri, Azərbaycanın Şərqi Avropa ilə əlaqələrində, sonralar bu Rusiya dövləti yaranında, mərkəzləşmiş Rus dövləti, çox millətli dövlət yaranında bizim xarici ticarət əlaqələrimizə çox mühüm rol oynayıb. Xəzər vasitəsilə Azərbaycanın xarici ticarət əlaqələrində Şirvanın xüsusi yeri var. Və ona görə də bu Xəzər sahilində bizim çox mühüm liman şəhərlərimiz olub. Tarixi araşdırılanlar, coğrafiyaşünaslar, geoloqlar yaxşı bilirlər ki, uzun zaman kəsiklərindən sonra Xəzərdə qabarma olur. Ondan sonra növbəti çəkilmə baş verir və Xəzər sahilindəki bizim məşhur yaşayış məntəqələrimiz suyun altında qalır. Bu, Bakıya da müəyyən qədər aiddir. Səbail məsələsini yadınıza salmaq istəyirəm. Və bu baxımdan da Xəzər sahilində bizim Volqa-Xəzər yolu ilə Avropa dünyaya çıxmağımızda bu dövlətin, xüsusilə sorular Bakının mühüm rolu olur. Və bu sahildə kiçik, indi bu saat bizim Şabran da qazıntı yerimiz var. Orta əsr Şabran ən qədim zamanlar 17-ci əsrə qədər bizim çox böyük şəhərimiz olub. Bax, ora Xəzər sahilində Şirvan sözü Sabir türklərlə bağlıdır. Azərbaycanın ən qədim türk etnoslarından biridir. Şabran, Sabiran, mən şübhələnmirəm ki, Zabrat da bir çox adlar bu qədim türk etnosunun adı ilə bağlıdır. Və burada da bizim kiçik bir şəhərimiz vardı. Amma Şirvanşahlar dövlətinin yaranması xilafətin süqutundan sonra ilk paytaxt Bərdə oldu. Bərdədən sonra Gəncəyə köçürüldü. Gəncədən sonra, bax, həmən o Şabran şəhərinə, Şirvan şəhərinə, Xəzər sahilinə köçürüldü 861-ci ildə. Və Şabrana köçürüləndə Xalid İbn Heysəm buranı, dövlətin adını Şirvanşah titulunu qəbul elədi.
861-ci il. Və bu Azərbaycanın tarixində çox mühüm hadisədir və Şirvanşahlar dövlətinin əvvəl əlbəttə bu sülalələr ərəb mənşəli olmağını çox üstün tuturlar, amma artıq bunlar azərbaycanlaşmışdılar, türkləşmişdilər və ona görə də Məzyədlər nəslindən Salman Rəbiyə tayfası, Salman Rəbiyə burada işğalları həyata keçirmişdi. Ərəbistandan yarımadasından çoxlu Hələb Suriya istiqamətindən bura ərəblər köçürmüşdü Şamaxı ətrafına. Ona görə də o nəsillərdən birisi Yezid ibn Məzyəd. O Məzyəd nəslinin olduğu üçün Məzyədlər ona görə götürülür. Ona görə adlanır. Yəni Məzyədlər sülaləsi. Amma o sülalə yerini dəyişə-dəyişə artıq baxın 9-cu əsrin ortalarından gəlib axırda Xəzər sahilində Şirvanı özlərinə paytaxt eləyəndən sonra artıq bu dövlətin adı Şirvanşahlar dövləti adlanır. Yəni Şirvan sözü Şirvanşah titulunun qəbul olunması ilə bağlıdır. Amma Sabirlərlə bağlıdır. Şabranla onunla bağlıdır və sonralar dəyişdirilib adı tarix dil dəyişməsi uyğun olaraq Şirvan adlandırılıb. Və burada mən xüsusi qeyd eləmək istəyirəm bizim tarixin ibrət dərsi. Onun üzərində xüsusi dayanmaq istəyirəm. Bu hissə xüsusi araşdırılmalıdır Kamran müəllim. Nədir bu başlıca araşdırılmalı məsələ? Şirvanşahlar dövlətinin ən böhranlı dövrü xaç yürüşləri və xaç yürüşləri ərəfəsinə təsadüf eləyir. Və dünya tarixi fonunda bu tarixə nəzər salınmalıdır. Və Şirvan tarixində də elə yer var ki, Şirvanşahlardan biri 1-ci Afridun oğluna, Mənuşöhrə 4-cü Davidin qızını aldı. Tamarı aldı, İberiya hökmdarı idi, o sonra Tiflis əmirliyini aradan qaldırıldı, geniş işğalçılıq planları vardı. O işğalçılıq planlarını həyata keçirməkdən ötürü, bax bu hissə araşdırılmalıdır. Həyata keçirməkdən ötürü, deməli qızlarından birini verdi Bizans imperatoruna, komünlərdən, Aleksey komününə verdi qızlardan birini. O biri qızını verdi Şirvanşaha, Mənuşöhrə, buraya nələ qədər geniş işğalçılıq planları vardı. Şimaldan isə deməli Atrakın bizim deməli Qıpçaq türklərinin çox qüdrətli hökmdarlarından birisinin qızına da evləndi və beləliklə bu qohumluq əlaqələrini yaratdı. Xüsusilə şimaldan deməli Atrakın köməkliyi ilə 50 mindən çox bura xristianlığı qəbul etmiş Qıpçaq türk köçürdü Gürcüstan ərazisinə. İberiyadan Tiflis əmirliyini, bizim Türk müsəlman əmirliyini işğal etmək ərəfəsində bax bu siyasət artıq qüvvəyə minmişdi. Və Gürcüstan ərazisinə bundan əvvəl də Qıpçaq türkləri Dəryal keçidi vasitəsilə məskən salmışdılar. Yeri gəlmişkən Gürcüstanda Qıpçaq türklərinə əlaqədar nəsillər var. O nəsillərin içərisindən də elə sərkərdilər çıxıb ki, tarixin bir dönüşlük dərsində, manqurtlaşma dərsində onlar da verir. Məsələn, iki qardaş İvane və Zaxarya Mıxırqlaza qardaşları əllərinə imkan düşdü bunların. Azərbaycan Şirvanşahlar dövlətinin, bizim dövlətlərimizin zəiflədiyi dövrdə qoşunların başında vurub Naxçıvandan keçib Təbrizdən Ərdəbilə gedib çıxdılar. Yəni kimlərdir bunlar, bu sərkərlər? Bunlar Qıpçaq türkləridir. Yəni Qıpçaq türkləri Gürcüstanda qüvvə idi. Nəsillər artıq orada möhkəmlənmişdi, xristianlığı qəbul edən. Və o zaman da Azərbaycan tarixində də bir dönüş başladı. Həmin o Qıpçaq türkləri Azərbaycan ərazisində məskən saldılar. Azərbaycan Albaniyasının ərazisində məskən saldılar. Bax o Xudavəng monastırının tikilməsi, Mama Xatun türbəsi, ondan sonra Hurşah Xatun, ondan sonra Arzu Xatun, Vaxtan Təkin. Bütün bu türbələr, biz xristiyan abidləri, Qarabağın xristiyan abidləri, Kəlbəcərdəki abidlər, bunların hamısı Qıpçaq türklərinin abidləridir. Yəni bu proses Azərbaycan ərazisində də, Gürcüstanda da getmişdi. Bax bu qüvvədən 4-cü qurucu David Gürcüstan tarixinin daxil olub istifadə elədi. Tiflis əmirliyini ələ keçirdi. Ələ keçirəndən sonra Tiflis müsəlman əmirliyi aradan götürüldü. Bizim orada 300 il, 400 il dövlətimiz olub. Ondan sonra qızını verdi Şirvanşaha. Bax bu dəhşətli bir səhifədir bizim tariximizdə. Qıpçaq türklərini Oğuz türklərinə qarşı yönəldə bildilər. Onlardan bir məqam da həmin o 3-cü Mənuşöhrə 4-cü Davidin qızının verilməsi. Bundan sonra Şirvanda həmən 3-cü Mənuşöhrün arvadı, xatını deyək, həmən o gürcü qızı Tamar burada bir dairə yaratdı. İndi çox qəribə işdir. Gürcü çarının İberiya hökmdarının indi Tiflis əmirliyini də aradan qaldırdı. Qızı Şirvanşahların sarayındadır. Özü isə hücum eləyir
Şəkini işğal eləyir. Şimal-qərb Azərbaycanı işğalına başlayır. Qəbələni işğal eləyir. Gəlir Şamaxını işğal eləyir. Qələyə burada çıxmaq olmaz. Bulut qalasını alır. Gülüstan qalasını alır. Ondan sonra sonraki dönemlerdə üstündən biraz keçmiş hemen o Bizans şahzadəsi o kız kızının birisi ora vermişdi. O Xəzər sahillərində bu hücumlarda iştirak eləyir. Yəni bu olduqca Türk tarixinin çox qanlı səhifələridir. Çünki bu səhifələr hardan başlamışdı Kamran? Bunlar başlamışdı 1091-ci ildə Peçenek ulusunun məhv edilməsindən. Harda məhv edilməsindən? Dunay boyuna Peçeneklər çox qüvvə, böyük qüvvə idi. O Peçeneklər əlaqə saxlayırlar Peçeneklərdən. Peçeneklər Oğuz elatıdır və bizim Oğuz türkləri Dərbəndi şimalına gedib Kiyev ətrafında məskən salmışdılar. Kiyev knyazları onlardan istifadə edirdilər. Onlara baxıb Xaqan titulunu qəbulləmişdilər. Dostluq münasibətləri vardı. Qıpçaq türklərindən də Bizans istifadə edirdi. Və Peçenek ulusu da Bizans dövlətini aradan qaldırmaq ərəfəsində idi. Belə vəziyyətdə Bizans hökmdarı müqavilə bağladı Qıpçaq türkləri ilə və Qıpçaq türkləri o Peçenek ulusunu 1091-ci ildə tamam məhv elədi. Bu Bizans mənbələrində də qalıb. Bax, həmən o tarix bizim ümumi Türk tarixinin ən faciəli dövrüdür. Sonralardır bu məsələlər Əmir Teymurdan İldırım Bayazı, Fatihlə bizim Uzun Həsəni, Şah İsmaillə Yavuzu, Sultan Süleymanla Təhmasibi bir-birinə qarşı qoymaq. Bu həmən o dövrdən başlamışdı. O dövrdə bu tarixin yanlış tarix olduğu Şirvanda sübut olundu. Şirvan şahları, hökmdarları Səlcuqlardan üz döndərdilər. 4-cü Davidlən qohum oldular. 4-cü David gəldi bu yerləri işğallədi və o işğaldan sonra da az qala həmin o Tamaranın ətrafındakı qüvvə Şirvanda hakimiyyəti ələ alacaqdı. Kim köməyə çatdı? Tarixdir bu. Şəmsəddin Eldənizin köməyi ilə 3-cü Məhz Köhrünün bütün bu islahçı planları, əlaqələri məhv edildi. O Tamar da burada çevriliş eləyə bilmədi, qaçdı buradan, manastırda öldü. Və yenidən hakimiyyətə artıq bizim Səlcuq doğma öz türk elatlarımızla münasibət sahmana salındı və Şirvanşahlar dövləti yaşadı. Bax, mən istərdim ki, Şirvanşahlar tarixinin bu səhifələri dərindən araşdırılsın. 1382-ci ildə İbrahim Dərbəndinin hakimiyyətə gəlməsi əslində mürəkkəb bir dövr idi, çünki artıq Əmir Teymurun yürüşü başlanmışdı. Və belə bir vəziyyətdə Şirvanşahlar dövləti öz varlığını qoruyub saxlayır. Bax, bu barədə gəlin, biraz danışaq. Hansı üsullarla saxlayır? Şirvanşahlar dövlətinin Azərbaycanın şimal torpaqlarının tarixində ikinci böyük xidməti orasını ibarətdir ki, burada vahid Azərbaycan dövlətinin yaradılması ideyası da bu Şirvanşahlar dövlətində doğulmuşdur. İbrahim Dərbəndi, Əmir Teymurun yürüşləri ərəfəsində hakimiyyətdə olan İbrahim Dərbəndi, bütün Azərbaycan torpaqlarını birləşdirib, təkcə Şirvan yox, Şimal Azərbaycan yox, qüdrətli dövlət yaratmaq siyasəti yeritməyə başladı. Amma çətinlik nədən ibarətdir? Əmir Teymur isə bütün Türk dünyasını birləşdirib, bütün İslam dünyasını birləşdirib, böyük coğrafi kəşflər başlanmışdı, Qərbin bu işğalçı yürüşlərinə qarşı vahid böyük imperiya yaratmaq istəyirdi. Bu imperiyanın yaradılması prosesində əlbəttə onun bu siyasətinə qarşı çıxanlar vardı. Toxtamış da onu həmişə izləyirdi. Onun da eyni siyasəti vardı və bunlar bir-birini izləyirdilər. Onların hamısının, ikisinin də bir-birindən qarşılanma yeri həmişə Qarabağ olmalıydı, Şirvanşahlar dövlətinin ərazisi olmalıydı. Beləliklə, İbrahim Dərbəndi kimi böyük diplomat, dövlət adamı çətinlik qarşısına qaldı. Amma burada da çox böyük hünər ondan ibarətdir ki, tarixin ibrət dərsini o aldı. İbrahim Dərbəndi Əmir Teymurla yaxınlıq siyasəti yeritdi. Onunla dostluq siyasəti yeritdi. Onun qüvvələrini istifadə elədi. Və beləliklə, həm Şirvanşahlar dövlətinin müstəqilliyini saxladı, həm də bu əraziyə kənardan olan hücumları, Qərbdən təşkil olunan hücumları, Azərbaycana o 4-cü Davidin acillarının olacaq hücumlarının hamısının qarşısını aldı. Ondan sonra Dərbənd məsələsini demək olar həllədi. Özü Dərbəndi o sülalədən idi. Dərbənd Azərbaycanın tərkibində qaldı. Və burada tarixin ibrət dərsi yenidə. İbrahim Dərbəndi Təbrizə qədər getdi çıxdı. Təbrizə qədər getdi çıxdı, vahid Azərbaycan dövləti yaratmaqdan ötürü. Amma baş tutmadı. Niyə baş tutmadı? Cəlairlər Təbrizi ələ keçirib böyük dünya imperiyası yaratmaq Türk sülalələrinin hamısının şah siyasəti idi. Ona görə hamı, Cəlairlər də ona çalışırdı, Qaraqoyunlular da, Ağqoyunlular da, sonralar Səfəvilər də.
Ona göre bu siyaset baş tutmayan da o Celalilerin hücumu ərəfəsində İbrahim Dərbəndi geri çəkilməli oldu. Amma ağır döyüşlərdən birisində İbrahim Dərbəndi əsir alındı. İndi baxın, xalqın varlığı, Təbrizin cəmadı, Təbrizin sənətkarları bütün vəsaitlərini verib İbrahim Dərbəndini xilas elədilər. Yəni, Azərbaycan xalqının, bizim milli şuurumuzun olduğu sübut olundu ki, bu xalq var. Onu məğlub eləmək olmaz, onun tarix səhnəsini silmək olmaz. O, özünün xilaskarını tanıyır. Yəni, vahid Azərbaycan dövləti. Bu da tarixin çox böyük ibrət dərsidir. Şirvanşahlar dövlətinin tarixində ən araşdırmalı məsələlərdən biri bizim Bakının tarixidir. Bakı, Şirvanşahlar dövlətinin, baxın, 861-ci il o vaxtdan bu dövlətin yarandığı dövrdən, Şirvanşahlar dövlətinin paytaxtı olduğu vaxtdan etibarən 1538-ci ilə qədər bu Şirvanşahlar dövlətinin tarixində Bakının mühüm rolu var. Amma 1192-ci ildə Şamaxıda çox ağır zəlzələ oldu, günlərlə davam edən və demək olar Şamaxı batdı və Axsanın övladları da tələf oldular və beləliklə həmən 1191-ci ildən paytaxt köçürüldü Bakıya. 1191-ci ildən, 1192-ci ildən ta 1538-ci ilə qədər Bakı Azərbaycan Şirvanşahlar dövlətinin paytaxtı oldu. Yəni Bakının, mən istəyirəm, paytaxt statusunu bizim Azərbaycan xalqı bilməlidir. Bu istiqamətdə araşdırılmalıdır. Burada araşdırılmalı bir də ən mühüm məsələ ondan ibarətdir ki, Bakı Şirvanşahlar dövlətinin paytaxtı olanda Səfəvilərin bu yerləri mərkəzləşmiş dövlətin tərkibinə daxil edilənə qədər mütləq əksəriyyəti Bakının Azərbaycan türkləridir, Azərbaycan əhalisidir. Və Bakıda neftin 19-cu əsrin ikinci yarısında Bakının dünya neft istehsalının mərkəzinə çevrilməsi ilə Bakının tarixində etnografik baxımdan, demografik baxımdan kəskin dönüş baş verir. Yəni bu Bakı şəhəri sırf türk şəhəri olmaqdan dönüb artıq dünyanın hər yerindən, Rusiyadan, xarici ölkələrdən, Avropadan bura axınlar baş verir. Eyni zamanda erməni kapitalı da burada özünə yerləməyə başlayır. Sonralar Daşnaqstun da burada özünə yerləməyə başlayır. Sonralar Daşnaqstun da özünə Şaumyan kimi burada rəhbər seçir və Azərbaycan üçün təhlükələr yaranır. Yəni bu baxımdan da bir də Şirvanşahlardan sonra Azərbaycan Xalq Cümhuriyyəti bizim tariximizin ən parlaq səhifələrindən biri Azərbaycan Xalq Cümhuriyyəti, bax o Şirvanşahlar dövlətinin uzun zaman paytaxtı olan Bakını Azərbaycan Xalq Cümhuriyyətinin paytaxtına çevirdi və Bakının paytaxt statusu yaşandı. Ondan sonra çətin döyüşlərdə Nərimanovun xidməti oldu, Mircəfər Bağırovun xidməti oldu, Heydər Əliyevin çox mühüm xidməti oldu. Bakı Azərbaycanın paytaxtı olaraq yaşadı. Bakı quberniyasını, Bakını bir vilayət kimi Rusiyanın tərkibinə qatmaq siyasəti iflasa uğradı. Yəni Şirvanşahlar dövlətinin tarixində bu məqamlar kökü buradan gəlirdi də Bakının. Bəli, kökü Bakının türkçülükdür. Bakı sözünün özü mən izah eləmək istəyirəm. Bunu cürbəcür eybəcər adlarla Badi Çübə, küləklər deyə. Bunlar hamısı yalandır. Qədim xəritələrə baxın. Şirvanşahlar kompleksinin olduğu, sarayın olduğu yer təpənin üstündədir. Bakı qədim türk dillərində təpə deməkdir və o təpənin üstündə salınıb, ən səfalı yerdə. O təpənin ətrafları isə hamısı çökəklərdir, qorunmaq üçün çox əlverişli yerdir. Qız qalasının özü, tarix saxtalaşdırılıb, Quz qalası, Xəzər dənizi, Quz dənizi. Quz dənizi adlanır və Oğuz türklərdə Qız qalasının arxitekturasında qədim türklər, burada da onu tikiblər, Şəkidə Aydınbulaq qülləsi, Türkmənçay Azərbaycanın cənubunda, Anadolu'nun şərqində. Bu arxitektura türk arxitekturasıdır. Daha çox Oğuz türkləri bunu yayıblar bütün regionun hamısında. Ona görə də Bakı tarixində də araşdırmalı yerlər çoxdur. Bakı paytaxt kimi tarixi, Bakını Rusiyanın tərkibinə bir quberniya kimi qatıb buranı aradan neftə görə götürmək, bu tarixə qarşı bizim Azərbaycanın tarixində siyasi, bizim dövlətlərimizin, dövlət adamlarımızın mübarizəsi, bütün bunlar dərindən araşdırılmalıdır. Yaqub müəllim, təşəkkür edirik və biz Şirvanşahlar mövzusunu növbəti buraxılışımızda davam etdirəcəyik. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.